Salam. 5 saniyəyə stresi necə aradan götürmək olar? Hamınızı xoş gördüm. Videomu bəyəndiyiniz, paylaşdığınız və səhifəmə abunə olduğunuz üçün əvvəlcədən hamınıza təşəkkürümü bildirirəm. 5 saniyə müddətində stressdən yaxa qurtarmaqdan ötürü, həyəcandan, əsəblikdən yaxa qurtarmaqdan ötürü qızıl bir qanun var. Özünüz özünüzü təlqin edirsiniz və bu üç cümləni deyirsiniz. Mən sakitəm, mən sağlamam, mən xoşbəxtəm. Bədəndə olan spazmlar götürülür və sizin ola biləcək yüksək təzyiqiniz, insult, infarkt riski aradan qalxmış olur. Digər tərəfdən mübahisə etdiyiniz tərəflə digər problemlər də aradan götürülmüş olur. Ümumiyyətlə, sakit yaşamağın qızıl bir qanunu da sizə demək istəyirəm. Heç kimlə, heç nə barədə və heç bir yerdə heç vaxt mübahisə etmək olmaz. Hamınıza can sağlığı arzulayıram. Özünüzdən müğayət olun.